Komandada istər istəməz itkilərimiz var idi bu gün. 4 əsas oyuncumuz yox idi. Ona görə biraz heyət qıtlığı var idi. Buna baxmayaraq rəqibi yaxşı təhlil eləmişdi. Oyuna çox ciddi hazırlaşmışdıq. Bu günləri biz bir xal yox, bir xal qazanmadıq. Yəni biz 2 xal itirdik, çünki qələbə üçün çıxmışdıq bu oyuna. İstər istəməz komanda yeni gəlməyimə baxmayaraq mənim öz oyun strukturum var, öz futbol görməyim var və onu da istəyirəm ki, komandaya yeridim. Vaxtımız elə var, bizi çox ağır və uzun marafon gözləyir və qabaqda görəcək çox işlər var. Səhvlər var, səhvlər üzərində işləyib, onları düzəldib, gələn oyunlarda artıq vəziyyəti daha da yaxşılaşdıracaq. 2 bundan sonra transfer pəncərəsi açılır. Komandada müəyyən, yəni hansısa bir dəyişikliklər gözlənilir. Təbii ki, hər bir belə deyək, futbol komandalarında olduğu kimi bizdə də, yəni məşqçi gələndə və transfer dönəmi gələndə istərsiniz təzə oyunçular və transferlər olur. Və biz də əlimizdən gələn hər şey eləyəcəyik ki, transfer bu pəncərəsində də ən aktiv işlər görənlərdən biri də biz olaq. İstər-istəməz, yəni bəzi gücləndirəcək pozisiyalar var, amillər var. Onlardan da yararlanacağıq və heyətimizi daha da komplektləşdirmək istəyirik. Və son olaraq sizin komanda, veteran komandası göstərdiyi oyuna görə yəni favorit qismində sayılan komandalardan biridir. Və siz bir məşqçi olaraq öz komandanızı sezonun sonuna qədər hansı yerdə görürsünüz? Fürsətdən istifadə edərək çempionat təşkilatçılığına və ümumiyyətlə Azərbaycan Milli Futbol Federasiyasına minnətdarlığımı bildirirəm ki, bu cür gözəl bir çempionat təşkil olunub. Həqiqətən Azərbaycan futbolunun inkişafına sövq eləyə biləcək bir turnirdir. Və biz də istəyirik ki, burada maksimal dərəcədə irəliyə, amma hal-hazırki vəziyyətdə bizim qabağımıza prioritet, məqsəd odur ki, biz playoffu VESCO qazanaq. Artıq playoffdan sonra biz artıq götür-qoy eləyəcəyik məsələn nə yerdə. Hal-hazırki vəziyyətdə əlbəttə X8 deyə düşüb playoffu VESCO qazanmaq istəyirik. Çox sağ olun, minnətdarım. Əhval-ruhiyyə baxımından çox yaxşı əhval-ruhiyyədir komanda olaraq. Komanda olaraq da yaxşı oynadıq, sadəcə olaraq bəxt amili gətirmədi. Hesabda qabaqdaydı 2 dəfə, sadəcə olaraq qoruyub saxlayamadı. Komanda şəklində olaraq çox yaxşı oynadıq, sadəcə olaraq bəxt amili gətirmədi.